Господин генерал. Cenab general zat halilerindendir. Kalanın yer altı yollarının haritasıdır. Bir saat vaxtınız var. Teşekkür edirəm. Vətənimə ve imperatora xidmət edirəm. Thank you.
Lat halleri. İranlılar kaçır. İlahi, hayatımızı hədər yerə qurban vermirik. Cənablar, generalın cənazəsini paytaxta göndərmək lazımdır. Orada onu hörmət və ehtiramla torpağa tapşırarlar. Ən yaxşılarımızı itiririk.